şey sizin siyasi faaliyet, siyasi faaliyet. Hamının bildiği şeyleri demek değil, siyasi faaliyet bir hayat tersidir. 10 binlerle üzvü olan bir partiyaya nail olmaqdır. Bunların hansı sende var? Aha. Birincisi, mən dollar dövrəm ki, amma məndən xoşun gəlsin. Rəhmət deyir ki, mənim söz olmasın, pul ki. Deyiləm ki, amma mən sevdim. Ha, ola bilsin, Allah rəhmət eləsin ona. Bizim təbii ki, rəqiblərimiz var. Bilirsiniz, birincisi, mən o adamla oturub durmuşam, mənimlə səninlə davranmaq, onun tərbiyəsi yol vermir, verməməli. Dəsində görürsün, kobudluğa yol verir. Sən o sənin özünə deyirəm ki, ay, bir savad, sənin kimi adamlar nə vaxta qədər gizlənirlər, siyasi fəaliyyətdə döyürlər, nə vaxta qədər ki, siyasi partiyalara gəlmirlər, nə vaxta qədər ki, vətəndaş olaraq açıq mövqeylərini ifadə eləmirlər, bizim elə vəzifəmiz sizin kimiləri ayırtmaq olacaq yuxudan. Deyir, yatanı oyatmaq asandır. Özünə və bu cürə qaçıb status arxasında gizlənib, ağzına gələni yazmaq, özünü yuxuluğa vuranlardır. Mən hələ siyasi təşkilat rəhbəriyəm, mən hələ görməmişəm ki, sənə kimi orada qəhrəmanlıq eləyənlər gəlsinlər təşkilatda desinlər ki, mən piketə gedmək istəyirəm, mən mitingə gedmək istəyirəm. Soruşmaq lazım, sən hansısa partiyanın üzvüsən, yoxsa yox. Sənin cürətin çatır, gəl mənim yanımda deyə, mən deyənləri qulaq as mənim yanımda. Bir saha müvəkkili görəndə dizləri əsir bu adamların. Monitor qəhrəmanları oldular, bizə dərs keçirlər. Sən cürətin çatır, İlham Əliyevin adının bir hərfini dinlə. Başlanca, bir də ilə görüb il deyə bilirsən sən. Cürətin çatar ona. Oturublar, qəhrəmanlıq edib, nəsə status yazırlar. Belələrini çox görmüşük. Bilirsiniz necədir? Nəyisə eləmək üçün geri irad bildirdiyin adamdan biraz artığını eləyəsən ki, ondan sonra o adama irad bildirəsən. Mən də başqaları kimi heç bir imtiyaza malik olmadan sıravi Azərbaycan vətəndaşıyam. Və bu sıravi Azərbaycan vətəndaşı kimi öz üzərimə mükəlləfiyyət çəkmişəm ki, mən bu hakimiyyətin qanunsuzluqları ilə, bu mafioz qruplaşmalarla, bu oliqarxik strukturla mübarizə aparım. Burada hər təhlükə var. Hər təhlükə var. Mənə nəyisə irad bildirmək üçün ən azı mənim qədərini, məndən biraz azını eləmək lazımdır. Mənim 53 yaşım var, 32 ildir siyasi fəaliyyətlə məşğulam. Soruşmaq lazımdır ondan. Sənin neçə yaşın var, neçə gün siyasi fəaliyyətdə olmuşsan, neçə saat siyasi fəaliyyətdə olmuşsan. Bilirsiniz, bu cür boşboğaz adamlara fikir vermək lazımdır. Bunlar olub, həmişə də olacaqlar, cəmiyyət həmişə rəngarəng olub. Mən minlərlə mənim bütün Azərbaycan üzrə paylanmış üzvlərim var, tərəfdarlarım var, bizim mövqeyi bölüşən adamlar var, başqa partiyada, müxalif partiyada olan həmfikirlərimiz var. Cəmiyyətdə təbii ki, yəni Azərbaycan partiyasında yemlədiyi, sokardan yem alan, başqa qurumlardan yem alan, oliqarxların kölələri olan, lakeyləri olan adamlar var ki, onlar təbii ki, belə şeylər yazmalıdır. Bu təəccüblü deyil. Yəni Azərbaycan partiyası əgər ölkənin 40 milyardından 35 milyardını, 30 milyardını mənimsəyirsə, təbii ki, o pulu kimlərləsə bölüşdürür. Kimlərsə oradan yemlənirlər. Onların da müdafiə etmək öz sistemlərini haqqı var, biz o haqqı tanıyırıq, amma cavab verməyin də həmişə hazırıq. Bir məsələni də deyim bu məsələ bu yerində. Mən hakimiyyət nümayəndələrinin belə əlaltılarını deyil, onların vəzifə daşıyan adamlarının hamısını debata çağırmışam. Birinin də cürəti çıxıb mənim qabağımda bu məsələlər haqqında debat apara bilmirlər. Mən əgər dediklərim yanlışdırsa, dediklərimi mən faktlarla təsdiq edirəm, rəqəmlərlə sübuta getirirəm, sonra rəsmi rəqəmlərdən istifadə edirəm və hökumətin rəqəmlərini istifadə edirəm. Və bu günləri bir rəqəm səsləndirib, demişəm bunu öz səhifəmdən, Azərbaycanın bu günləri dövlət borcu 36 milyard manatdır. Hökumətin dediyi kimi 15 milyard manat deyil. 21 milyard dollar Azərbaycan dövlət borcu var. O dövlət borcunu mən yaratmamışam ki. Sokarın Rövnəq Abdullayev mənim tənqid eləməyimin səbəbi tək Rövnəq Abdullayevin Azərbaycan dövləti üçün şirkətində yaratdığı borc bütövlükdə hökumətin götürdüyü borc qədərdir. 15 milyarddan çox bu şirkətin borcu var. Ancaq Qorxmaz Hüseynovun yaratdığı borc 6 milyard 300 milyondur. Mən Zaur Hüseynovun bu illəri Azərbaycan dövlət büdcəsindən 2 milyon yarım pul alıb, oğlunun bu Böyük Britaniyada biznesini yatırdığı sərmayədən danışmamalıyam. Rövnəq Abdullayevdən danışmamalıyam. Və yaxud da ki, Azərsuğun rəhbərindən danışmamalıyam, Azərişığın rəhbərindən danışmamalıyam, Metropolitan rəhbərindən danışmamalıyam, Azərkosmustan danışmamalıyam, Azaldan danışmamalıyam. Haradan da Cahangir, o nə də o əsgər olun, o qədər vəsaiti, o qədər varidatı. Kimdən alıb bunu? Prezident indi elə danışır ki, gör ki, yatıb yuxudan durmuşuq hamımız indi. Görmürük ki, illər uzundur, ora biz kapital yatızdırırıq, istəyir sokarı olsun, istəyir Azərsuyu olsun, istəyir Azərişığı olsun, başqa qurumlar olsun, Azalı olsun. Hani bunların verdikləri? Azərsuya 6 milyard borc yaranıb, 6 milyard 300 milyon manat borc yaradıb Azərsu. Bugünlər Azərbaycan xalqı susuz gəzir. Kərbəla çürüdü Azərbaycan.
Neftçala hələ sən demə noyabr ayına qədər Neftçalaya su maşınla daşılacaq. Keçən dəfə mən bunu yazdım bu saat su Facebook-da prezidentin çıxışına baxıb yazdım. Yəni orada Azərsunun prezidenti ilə sorğu sual yerdə prezident ki, bəs Neftçala nə vaxt su alacaq? Deyir noyabr ayında. Və məlum oldu ki, noyabr ayına qədər bunlar maşınla su daşıyacaqlar. Kəndlərə isə ümumiyyətlə hələ bilinmir ki, qeyri-müəyyən vaxtlara qədər daşınacaq. Baxın, bu status xoşlarına gəlmədi adamların ki, niyə yazırsınız, niyə belə dünya deyirsiniz? Dünya praktikasını araşdırın. Dünyanın heç yerində çayın dənizə axdığını, dənizin çay axdığını görə bilməzsiniz. Evet. Dünyanın hər yerində çay dənizə axır. Bir dənə Neftçalada bizdə kür gəlir, Xəzər gəlir. Xəzər kür axır. Kür axırdı. Kür axır. Bəli, bəli. Ona görə də bu Azərbaycan hökuməti, gülünc hökuməti deyə bilirsiniz nə üçündür? Çünki hamı bilir ki, İlham Əliyev onlara toxunmayacaq. O bilsə ki, İlham Əliyev onu basacaq barmaqlılar arasında, heç vaxt elə eləməz. Heç vaxt elə eləməz. Stalin, indi bəyənməsəydi Stalini, bu Bağırov körpüsünü tikəndə, Stalinin vaxtında, Mirzə Əfərin bağında, tikən mühəndisi gətirib qoyurlar körpünün altına ilk sınav vaxtı. Uçsa sənin başını uçacaq. Azərbaycanda bu qədər cinayət var. Birinin burnu qanıyır. Əhməd Əhmədzadənin Elman Üstəmovla qudalıq münasibətlərində olan evladlarının ailəsi Londonda yaşayır, London biznesi var. Hələ qalan sərmayələrini qoyuram kənara. Araşdırsınlar ki, hardan doların o qədər pulu? Hardan doların o qədər pulu? Dayını kimin adını çəkir? Burada şəxsiyyət çəkmir. Kim yadıma düşür olan? Hansını tərpətsiz? Bu cürdür. Bu vəziyyət bu cürdür. Yəni bu mənim dediyim deyil, mənim mətbuatdan aldığım məlumatdır. Bunların icra başçıları belə, polis rəisləri belə, nə bilim, nazirləri belə, komitə rəhbərləri belə. Yəni bütövlükdə bu sistem çürüyüb. Bu sistemdən imtina eləməyin vaxtı çatıb. Bax, tutalım ki, 15-ci ildən bura dedilər ki, biz kadrları dəyişirik, yeniləyirik. Götürün, baxın, mən bu günləri ad çəkdiyim Ramin Quluzadə, Sahil Babayev, sonra kim var o təzələrdən təyin olunanlardan? Bu Ceyhun Bayramov, erməni svastikası ilə az qala dəstəyi buraxan, aparlar qoydular indi xarici işlər nazirləri. Bunların hansı normal işlədir? Nə üçün? Çünki nazirlər lazım olan meyyararla seçilməyiblər.